Kraton Klinikası'nda Down sindromlu körpeler için pulsuz muayene teşkil oldu. Ama ondan önce babacalarımız için çok maraklı eğlence teşkil edildi. Körpe balalar, sizi çok sevirəm. Bugün nəzərinizdə çatdırmaq istəyirəm ki, xüsusi güzəştlər var. Bundan əlavə də kimi aksiyaları, davamlı keçiririk, xeyri aksiyaları. Bundan yanaşı həssas qruplu dostlarımızın hər birinə tam ödəyişsiz müayinələr var. Bu aksiyada yanımızda olan və bu uşaqların qayğısını, nazını çəkən, onların sağlamlığı üçün əlindən gələni edən dəyərli həkimlərimizə minnətdarlığımı bildirirəm. Çox sağ olun. Ölkəm can sağlığı arzu edirəm və ən önəmlisi hər bir valideyn arzusu nədir? Övladının gələcək perspektivlərini görmək, onları sağlam görmək. Hoş gəlmişsiniz. Bu tədbirin təşkilində başda Kəmalə xanım olmaqla tədbiri təşkilinin hər bir kəsə təşəkkürümü bildirirəm. Bu uşaqlar bizim gələcəyimizdir. Nur üzlü uşaqlarımızdır.